Yeni qaydaya quyruya minib sürücülərin diqqətinə. Təbii ki, Bakıda hərəkət edən avtomobillərin sürücülərinə. Nəqliyyat əlaqələndirmə şurası paytaxtın əsas nəqliyyat qoşaqlarından biri olan 28 may metro stansiyası və Bakı dəmir yol vağzalı qarşısında fərdi avtomobillərin hərəkəti məhdudlaşdırılması barədə qərar qəbul edib. O ərazidə ən çox rayondan gələn avtomobillər dayanır. Çünki onlar rayondan gəlir, birbaşa gətirir ora sərnişini, oradan da sərnişini götürür, aparır. Çox sıxlıq olur, çox sıxlıqdır ora. Bəli, vəziyyət necədir orada? Məlum olub ki, həm 28 may metro stansiyası, həm də Bakı dəmir yolu vağzalı qarşısında sadəcə avtobusların girişinə icazə verilir və avtomobillərin girişinə qadağa qoyulması ilə bağlı işarələr qoyulub. Orada işarələr var, amma bəzən nə olsun ki, o işarələrə də heç əhəmiyyət vermirlər. Bəli, polislər də artıq, qərar artıq qüvvəyə minib, polislər də orada da əməkdaşlar xidmət edirlər və verilən, ötən gün verilib, bir neçə gün bundan əvvəl verilən qərarla bağlı, demək olar ki, sürücülərin çoxu məlumatsızdır. Belə ki, hazırda hamı həmin əraziyə girmək istəyən sürücülər 80 manat məbləğində cərimə olunur. Əzizlərim, həmən cərimə etmək olmaz da, öncə bir marifləndirin onları, bir təlimatlandırın, sonra cərimə edin də ikinci dəfə ora yaxınlaşsa, bəli, cərimə edərsiniz. Həmən cərimə, onsuz da onlar qəpik quruş qazanırlar, günlərlə gəlib orada qalırlar, həmən 80 manat, 80 manat bilirsiniz nə deməkdir? Bir kasıbın, bir kasıbın. Valla, yarım aylıq yemək puludur. Birdən-birə 80 manat. Öncə, görsünüz ki, xəbərdardır da, xəbərdar edin, onları marifləndirin, onları təlimatlandırın ki, bax, burada maşını saxlamaq olmaz, bura gəlmək olmaz. İşarələri biraz daha böyük, daha qabarıq qoyur ki, gözə dəysin. Yoxsa ki, 80 man. Bizdə bax, budur. Biz pul yığmaq üçün, cərimə etmək üçün hazırıq. Mən bunu qəbul etmirəm də, yazıqdırlar. Azından onların çoxunun sosial durumu çox aşağıdır. Onlar heç günə 10 manat, 20 manat qazanmırlar. Siz artıq 80 manat cərimə, bilmirəm, ödətmək. Nə qədər düzdür qeyd edək ki, bəli, qeyd edim ki, ötən gün açıqlama verən Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini Rəhman Hümmətov məlumatın bugündən ictimaiyyətə açıqlanacağını bildirmişdi. Açıqlama edin, sonra cərimə edin də, qoy bilsinlər. Amma cərimə etmək məncə hələ tezdir. Bəli, sizi eşitməsə, avtomobillərini təkrar-təkrar orada saxlasalar, təbii ki, cərimə etmək olar.